Jurnalist İlham Cəmiloğlu vəfat edib. RTV xəbər verir ki, bu barədə reporta jurnalistin yaxınları məlumat veriblər. Onlar bildiriblər ki, İlham Cəmiloğlu ötən gün gecə saatlarında ürək tutmasından vəfat edib. Xatırladaq ki, uzun müddət media sahəsində fəaliyyət göstərən İlham Cəmiloğlu hərbi jurnalist olub. O, SSR dövründə Xankəndi Radiosunun Azərbaycanlı aparıcısı idi.